Növbəti reportajımız Bakı buxtasına bugün yanalan unikal gəmi barədədir. Çingiz Mustafayevin adını daşıyan bu gəminin unikallığı dünyanın bütün sularında üzə bilməsindədir. Palmali şirkətlər qrupuna məxsus gəminin qarşılama mərasimindən Aysel Zahid qızı xəbər verir. Çingiz Mustafayev vətənə qayıdıb. Söhbət onun adını daşıyan tankerdən gedir. Bugün Palmali şirkətlər qrupuna məxsus gəmi suya salındıqdan sonra ilk dəfə Xəzər dəniz akvatoriyasında olub. Milli qəhrəman Çingiz Mustafayevin adını daşıyan tanker artıq sahilə yanalmağa çalışır. Sadəcə olaraq havanın əlverişsiz olması tankerin gözləmə mövqeyində qalmasına gətirib çıxardıb. Öz sinifinə görə unikal olan tanker 10-12 min ton yük daşımaqla yanaşı dünyanın istənilən sularında üzmə imkanı malikdir. Tanker yük daşımalarında, daha dəqiq desək, neft daşımalarında istifadə olunacaq. Gəminin ümumi uzunluğu 138 metrdir. Milli qəhrəman Çingiz Mustafayevin ailəsi və yaxınları onun adını daşıyan tankeri böyük səbirsizliklə sahildə gözləyirdilər. Tankerin sahilə yanalması isə təqribən 2 saata yaxın vaxt çəkdi. Bir tərəfdən deyirəm, məyus oldum, bir tərəfdən sevindim, çünki boyda karabili Çingizin adına veriblər. Palmalı şirkətlərinin böyüyü mübariz məhsimi o da təşəkkür edirəm ki, belə şey iş görüb, çox yaxşıdır, Allah çürmək olsun. Əsas o boyda cəmidə Çingiz Mustafayev yazılıb orada, yaxşı olsun. O gün olsun, oğlu da belə qəhrəman olsun. Biz bu gəmini birinci dəfə İstanbulda sula salanda iştirak eləmişik. Neçə illərdir bu gəmi işləyir. Bütün dünyanı gəzir. İndi də yenə Çingiz Mustafayevinə bu tankeri görməyimizə çox şadıq. Onun heyəti ilə də tanış olduq. Hamısı razıdırlar tankerdən. Tanker bütün dünyanı gəzir. Bütün dünyada Çingiz Mustafayevin adını görsədir. Yəni, əslində, mama ilə papağını Çingizlə görüşə gətirmişdim. Onun adına olan gəmiyə. Və çox xoş təəssüratlar oldu. Kapitan da çox gözəl oğlandı. Yəni ki, gəldi, ziyarət elədi, borcumuz idi. Çünki Çingiz Mustafayevin adını daşıyırsa, biz də gəlib ziyarət eləməyik. Palmali şirkətlər qrupuna aid olan Çingiz Mustafayevin adını daşıyan tanker Rusiya bayrağı altında üzür və Rusiyanın Taqanrok limanına aiddir. Milli qəhrəman Çingiz Mustafayevin adını daşıyan tanker Palmali şirkətlər qrupuna aid olan və görkəmli insanların adını daşıyan ilk belə tanker deyil. Belə ki, şirkətin Həzəslanov, General Şıxlinski, Hüseyin Cavid kimi tanınmışların adını verdiyi tanker və gəmlər olub.